Bax, gəlirsiniz meydançaya. Turnik, kürək, muskul istəyirsiniz. Sonra belə enli kürək istəyirsiniz. Gəl bura. Va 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 va. Gəlirsiniz bax turnikə. Qalxdı. Hop. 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 Turnik. Vırdınız. 6 podxod, 17-20 say. Va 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 qardaş, bax. Sonra gəlirsiniz. Ha paralelə. Düzdür. Bax. Qalxırsınız paralelə. Dizlər sinəyə yaxın. Bax düşürsünüz. Hop qalxırsınız, düşürsünüz. Hop qalxırsınız, düşürsünüz. Hop qalxırsınız. Sonra bunu da 6 podxod, 17-20 say. Sonra düz yer tapırsınız uşaqlar, düz. Va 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 va. Belə yerdə olaq la. Hop düşdünüz. Hop düşdünüz. Hop düşdünüz. Hop. 30 dənə də jim eləyirsiniz. Sonra ən axırda o da 6 podxod. Bax, gəlirsiniz turnikə. Sallanırsınız turnikdə. Hop, 1, 2, 15 say düz, 15 say sağa, 15 say sola. Pres işləyirsiniz. Olursunuz istədiyiniz kimi ideal formada. Yəni bədən istəyirsənsə asfaltdan belə istifadə eləmək olar. Matı.